Yine ne olup burada? İndi kime mesaj yazın? Heç çimayma. Köhnə söhbətdi, vəkildi. Nə? Yenə yazmısan? Ağız yox da nə? Mesajı sona yazıb, duruna yox. Ay qız, bura bax. Sənə də danışmadıqca səsimin tonunu qaldırırsan ha. Sənə dedim ki, mən yazmamışam. Belə de ki, mən yazsaydım kağıza niyə yazırdım? Dəliz adam bəyəm. Bir qərar verin, kim kimə yazır? Dedim də, qızın yazıb, qızın. Hə, mən yazmışam. Kağıza yazdım ki, yadımdan çıxmasın. Sonra nə deyə bilərsən ki? Sonra da köçüttüm telefona. Duxundan da fıskırtdım üstüne. İnanmırsın, qoxusuna bax, ala. Kül başı və hələ. Hələ bir fəxrinlə də danışırıq. Sən nə eləmək istəyirdin? İstəyirdin mən bu evdən çıxım gedim? Mən heç bəs qardaşımın balalarını düşünmədim. Sən heç bilirsən məni onların yanında nə vəziyyətə qoymuşdun? Hə? Necə baxardım onların üzünə? Günahdır. Qorxmursan Allahdan? Yox, sən ağlını itirmisən. Heç özün də bilmirsən ki, nə danışırsan. Mən yaxşı bilirəm nə danışıram. Bunu qulağında sırğa elə. Nə sən, nə də sən. Məni bu evdən göndərə bilməzsiniz. Nə istəyirsiniz eləyin. Bu da sənin qızın. Bundan sonra qarışan deyiləm. Bunun danışığına baxı. Bak! Sən yazmısan? Yaz dur lan! Sən yazmısan? Mən yazmışam, sorayma, sonra ne diyesin, ne var etsin ha? Görün mən nelere qadiram. Qorxun bundan sonra məndən, qorxun! Səylərin qırılsın hələ. Axırda baş götürüb qaçacağım bu evdən.